Selam kızlar, necəsiniz? Ne edirsiniz? Ramazan necə keçir? Kızlar, bu günləri mən evdə olmayacağım. Həm iftara rəfiqəm bizi qonaq çağırıb, ora gedəcəm. Həm də ki, gün ortada həkimə gedəcəm. Yəni gözümlə bağlı problem var. Onu həkimin yanına getməliyəm. İlk öncə mən də rəfiqəm dedim tatlı eləyib gətirərəm, şirniyyat. Belə başlayayım, səhər tezdən durmuşam, şirniyyatımı eləyim. Şərbətinə 3 stəkan şəkər tozu, 3 stəkan sudur, bir belə yarım limondur. Suyunu sıxıram, sonra özünü belə içərisinə əlavə edirəm. Qoyacağım qaynasın, sonra keçəcəm biskvitini hazırlayan. Biskvitini hazırlayam, şərbəti qoymuşam qaynasın. 3 ədəd yumurta var, 1 stəkan şəkər tozu var. Stəkanımın bu stəkanlardandır qızlar. Bu tam 200 milli deyil. Yəni 170 millidir, səhv eləmirəmsə. Ondan bir şəkər tozu əlavə elədim. İndi bunları yaxşıca çalacağım. Qabarıb belə. Ağarana dək çalıram mikserin yüksək sürəti ilə. Qızlar, biskvitim belə qıvama gəldikdən sonra içərisinə südünü, ilk öncə südünü əlavə edirəm. Çalışın ki, südü, yumurtası otaq temperaturunda olsun. Belə yağını əlavə edirəm. Təkrardan mikserlə çalıram. Belə qızlar, bir dənə portağalı yuyuram, quruluyuram yaxşı. Qabığını içərisinə əlavə eləyəcəm, amma yəni bu rəng, narıncı rəngdə olan qabığı əlavə edirik. İçərisindəki o ağ qabığı əlavə etməyin, çünki acı da bilər. Portağalın da bir dənəsini tam belə çəkdikdən sonra içərisinə. Baxın qızlar, ağına heç gəlməyib. Çalıram mikserdə. İçərisindən bir istəkən belə manını əlavə edirəm. Bu da belə, bu 200 millidir, bu istəkən ölçüsü. Bir istəkən bunu əlavə edirəm. Bir qabartma var, burada bunu əlavə edəcəm. Bir dənə də vanil əlavə edəcəm. Sonra mikserin yüksək sürətində 1-2 dəqiqə çalıb, ta kekimiz hazır olacaq. Çaldıqdan sonra fərq elədim. Qızlar, bax, xəmiri durudur. İçərisinə yarım stəkan daha un əlavə edib təkrar çalacağım. Təzdən yoxlayıram. Qızlar, istədiyim qatılıq bu şəkildə olacaq. Qızlar, belə yağladım. Kərə yağı ilə sobal istini hər tərəfini yaxşıca yağladım. Və indi içliyi əlavə eləyəcəm içərisinə. İçərisinə əlavə edirəm sobal istini. Siz də mütləq hazırlayın. Yəni, Ramazanda şərbətli şirniyyatları mən daha çox sevirəm. Bugün inşallah Allah izin verirsə belə vlog tərzində çəkəcəm. İlk başta dediyim kimi, çünki biz evdə yoxuq bugün. Yəni iftara qonaq gedəcək inşallah rəfiqəmcilə.
Ona görə belə iftar yeməkləri hazırlamayacağım. Sadəcə belə şirniyyatını mən hazırladım, mən aparacağım. Ona görə belə başladım. Çəkilin evində de inşallah paylaşaram. Onu Ramazan üçün hazırladıqlarını. Qızaki belə listə 2-3 dəfə yerə sırpıdım ki, burada görürsünüz hava boşluqları çıxır. Onlar çıxmalıdır. 170 dərəcəli sobada alt üst ayarda 25 dəqiqə. İlk öncə 25 dəqiqə qoyacağım bişsin. Əgər az gələrsə, təkrar artırsam, dəqiqəsini sizlərə yəni bildirərəm. Qızlar, sobada aldım biskvitimi, çubuqla yoxladım, içərisində tam bişib. Belə bir stəkan portağal suyum var. Portağal suyu da sərin halda içərisinə əlavə edirəm. Bu şəkildə hər tərəfinə yayılsın. Və şərbətini əlavə edirəm. Dediyim kimi, biskvit isti olacaq, şərbəti isə soyuq olacaq. Şərbətin hamısını əlavə edirəm. Çox olmayacaq. Çünki çəkəcək şərbəti canına. Qızlar, artıq şərbəti tam çəkib. Dorğuyuram. Mən bu şəkildə bəzəyirəm qızlar. Siz öz zövqünüzə uyğun bəzəyib servis edə bilərsiniz. Bacılar, mənim şirniyyatım hazırdır. Belə bu cürə hazırladım, bəzədim. Siz də hazırlayın, yoxlayın. Ramazanda belə insan canı çəkir şirniyyatlar. Asandır, heç bir çətinliyi yoxdur. Yəni, ərzaqı da o qədər çox deyil. Siz də hazırlayın, evinizdə nuş eləyin. Qızlar, mən bu cürə dilimlədim də sizə göstərim. Dilimlənmiş formasını da. Qızlar, mən artıq rəfiqəmin evinə gəlmişəm. Xəstəxanada işimiz tez bitdi. Və dedim elə gəlmişkən tez gəlim, rəfiqəmə də kömək eləyim. Burada bir güveç hazırlayacağıq qızartma üçün. Bir də pilav hazırlayırıq, şəhriyəli pilav. Bunları mən öhdəmə götürmüşəm. Mən hazırlayacağım inşallah. Bütöv halını çəkmirəm qızlar, hissə-hissə. Yəni danışırdıq, başımız söhbətə qarışmışdı. Arada hatırladıqca telefonu alıb belə çəkirdim yeməklərdə sizin üçün. Artıq burada pilavımızın suyunu da əlavə etmişəm. Burada isə badımcanları qızardıram. Belə kartofları qızardıb güveç qabına yığmışam. Belə badımcanları da üzərinə əlavə eləyəcəm. Rəfiqəm də digər tərəfdə salatını hazırlayır. Sezar salatı eləyəcək. Bir də vinaqrat salatını hazırlayıb artıq. Burada Sezar salatını hazırlayır o da. Bu da vinaqrat salatımız. O artıq hazırdır. Belə qızlar, biz həm söhbət edirik, həm mətbəxtdə həyəcanlı şəkildə belə salatları, yeməkləri hazırlayırıq ki, iftara yetişsin. Rəfiqəm Sezar salatını hazırlayır qızlar. Sezar salatını mən heç evdə yoxlamamışam, amma gördüyüm hazırlanma qaydası da asandır. Onsuz da çox sevilən salatdır. Mən də belə fikirləşdim ki, evdə özüm də hazırlayaram inşallah. Belə qızlar, bizim
Hazırlıqlarımız davam eləyir. Salatımız artıq bitir. Çox asan salatdır. Həmən, yəni demək olar ki, 5 dəqiqə ərzində hazırlandı, bitdi. Suxarilərini də əlavə eləyir üzərinə. Hazırlıqlarımızı yavaş-yavaş tamamlayırıq. Ən son üzərinə Holland pendirini də rəndəliyir və bitir. Mən də bu tərəfdə kökləri qızardıram. Pilavım artıq suyu çəkilib, dəmə qoymuşam. Belə güvəçlərim də bu şəkildədir. Badımcanlarla kartoflar qızarıb. Burada da biberləri doğramışam. Köçdən sonra biberləri qızardacam. Qızar biberi də qızartdım, götürdüm artıq. Belə bu şəkildədir güvəcimiz. Ən sonunda ətini qovururam. İçərisinə tomatla su əlavə edirəm və güvəclərimin üzərinə əlavə edib. Burada Holland pendiri rəndələyəcəm. Sonra sobaya verəcəm inşallah. Üzərlər qızarana qədər sobada qalsın. Sonra götürəcəm artıq. Hazırdır. Süfrəyi hazırlayıram. Mən də yəni rəfiqəmlə bərabər köməklə hazırlayırıq. Mən də ona kömək edirəm. Rəfiqəm bu arada özü hazırlayıb bu limonataları da. Mən də süfrəyi qururam. Belə yerləşdirirəm yerlərinə. Sağ olsun bizi dəvət edib. Allah ruzisini bol etsin. Həmişə iftar süfrələri açsın inşallah. Mənim üçün də belə xoş oldu. Bərabər köməklə hazırladıq. İnşallah Allah nəsib eləyərsə, mən də rəfiqəmi iftar yeməyinə çağıracağım. Belə o zaman da bərabər hazırlayıb, ailəcə gözəl vaxt keçirdəcək. Bilmirəm bacılar, sizdə də elədirmi? Mən bu süfrə hazırlama işini çox sevirəm. Yəni, ən sevdiyim işdir demək olar ki, süfrə hazırlayım. Belə, bugün də bu işi mən öhdəmə götürmüşəm. Dedim elə sən yeməkləri hazırlayacaq. Mən də süfrəyi düzəldim. Belə bu şəkildə hazırladıq. Rəfiqəm də hazır olan yeməkləri gətirdi. Süfrəyi də tam hazırladım qızlar. Belədir bizim süfrəmiz. Yəni yeməklər sobada güvəc var. Bir də badımcan, belə üç bacı dolması hazırlamışdı. Onu da isidirik. Pilavımız da boş qaba yerləşdirib gətirəcəm. Belə son halını çəkim qızlar, bu cürədir bizim süfrəmiz. Allah bir daha rəfiqəmin ruzisini bol eləsin, yoldaşının özünün canını sağ eləsin, balaları ilə xoş gününü keçirsin inşallah. Bunu unutmuşdum qızlar. Bunun videosunu paylaşmışdıq. İçli köftədir. Rəfiqəmlə bərabər hazırlamışdıq. O da buzluqdan çıxardı. Belə onu da qızardıb. Son halını sizə göstərəcəm inşallah. Belə qızlar bir partiyası qızardı, yığdıq. İkinci partiyasını əlavə etmişəm yağda qızarsınlar. Bunları da götürəcəyik. Bu şəkildədir. Son halını da sizlərə göstərim qızlar. İçli köftəyi biz çox sevdik, çox da qəşəng qalmışdı. Yəni buzluqda sizə də göstərdim ki, əsasən bilin, yəni buzluqda heç bir şey olmur. Çünki buzluq videomda mənə çox sual vermişlər. Bunları çıxardan zaman eyni keyfiyyətdə qalırmı? Gördüyünüz kimi eyni qalır. Yəni heç bir qırılma, çatlama, dağılma yoxdur. Ləzzəti də öz yerində. Belə qızlar, masanın son halı da belədir. Qızlar, biz iftarımızı açdıq. Dualarımızı elədik. İnşallah Rəbbim qəbul eləsin. Yeməyimizi yedik. Yiyən zaman çəkmədim. Çünki hər kəs orucdur. Baş qarışdı yeməyə. Çəkməyi unutduq. Yeməyimizi yedik. Çayımızı istəyik. Şirniyyatımızdan da yedik. İndi isə rəfiqəm bizlər üçün kahve, türk kahvesi hazırlayır. Kahvemizi də içək. Bizim üçün də çox gözəl, maraqlı gün oldu bugün. Sağ olsun rəfiqəmi də, yoldaşını da
Allah canlarını sağ eləsin, hər zaman iftar süfrələri açsınlar, hər zaman belə evlərindən ruzi, bərəkət, əskik olmasın. Belə qızlar, mən də videomu istəyirəm, burada bağlayam. Biz kahvelerimizi içək, sonra da evimizə gedəcəyik. Sağ olun, izlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olmağı, yeni videolarda xəbərdar olmaq üçün zil butonunu aktiv etməyi unutmayın. Sağ olun, salamat qalın. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Buradan təkrar rəfiqəmə çox-çox təşəkkür edirəm. Sağ olsun, Allah razı olsun. Süfrəsini Rəbbim hər zaman bol eləsin, ruzisini bol eləsin, canlarını sağ eləsin. Siz də sağ olun qızlar, izlədiyiniz üçün hər birinizə minnətdaram. Yeni vloglarda görüşmək üzrə.